Salam, hörmətli izləyicilər. Bugün forumumuzun növbəti günüdür və bugün bizim spikerimiz, mütəxəssisimiz Gülnara xanım Tağıyevadır. Gülnara xanım Qadın İnkişafı Mərkəzinin rəhbəridir və Coach NLP Master olaraq Gülnara xanım Tağıyeva artıq neçə ildir ən maraqlı çıxışlarla xanımları dəstəkləyir, xanımların şəxsi inkişafına təməl qoyur və eyni zamanda Mükəmməl Pedagog Forumunun eyni zamanda Milli Psixologiya Forumu təşkilatçılarından biridir. Bir çox layihələrin də rəhbəridir. Ona görə söz verirəm Gülnara xanıma. Bugünkü mövzuda bizə deməli insan mənəvi dəyərlərin formalaşması ilə bağlı, bir də ki, emosional intellektin idarə edilməsi ilə bağlı öz təcrübəsi ilə və töhfələrindən paylaşacaq. Buyurun Gülnara xanım, söz verim sizə. Gülnar Hanım, sizde deyəsən hal-hazırda xətti göstərmir. Mümkünsə bir dənə zəhmət olmasa mikrofonu Mikrofon verir misin? Niye böyle olur Kenan Bey? Mikrofon. Neyse. Şimdi tamam okeydir. Okey, eşidirsiniz, duyabilirsiniz. Evet, Ha, okey, şükür. Şükür. Ha, biraz texniki baxımdan ləngimələrimiz oldu, ama inanıram ki, indi rahat şəkildə təlimə qoşula biləcəyik. İnsanların haqqına girməyək. Biraz vaxtımız getdi. Herkesi salamlayıram, hoş gördük. Biraz acilim düşmesin. Aha, okey. Herkesi salamlayıram, mövzumuza giriş etmək istəyirəm. Bugün səhər tezdən də biz vurguladıq, bəzi mövzular haqqında fikir bildirdik, rəy bildirdik və mövzumuzu bildirdik ki, emosional intellekt olacaq mövzumuz, həm də ki, insan şəxsiyyətinin strukturunun analizidir. Yön olaraq biraz hər kəsdən adaptasiyonla kimin sualları olarsa bununla bağlı artıq verər. Ümumiyyətlə şəxsiyyətin strukturu dedikdə nə başa düşürük ilkin olaraq? Yəni bir çox insanlar sual verə bilir ki, mən öz xarakterimi tam bilirəm. Bu bir yöntəm olur insanlar üçün. Və yaxud da ki, mən necə bilə bilərəm ki, bu mənim həqiqi xarakterimdir. Özümü kəşf eləmək, özümü analiz eləmək. Bu yöndən, iki yöndən biz yola çıxırıq hər bir zaman və emosional intellektin xarakterin vacibliyində nə kimi önəmi var? Bu iki komponenti biz bir-birindən birləşdirmək üçün düşünürəm ki, strukturun üzərində işləyək, birbaşa mövzuya keçid eləyək. Rahat duyulabilir Kənan bəy səsim. Bəli, Gülnara xanım, artıq hər şey yaxşıdır. Heç nə olmuyor. Mən sizə motivasiya alıram, xahiş edirəm, yorğun Başladım. olmayın. Yox, yox, qətiyyən, qətiyyən. Enerjilərimizi o bir spikerlərə verib mən də belə deyib də donma olmasın qətiyyən. Yox, yox, qətiyyən, qətiyyən. Okey. Keçirik xarakteri. Xarakter nədir? Birinci insanın hər bir zaman. Bu görünür mü? Görünür mü Kənar Bey? Yoxsa görünmür? Görünmür. Biraz parıltı düşürdü, yani o kadar yaxşı görünmür. Biraz rövşat Belə düşürsə. olduqda görünür mü? Deyəsən görünmür. Biraz da. Okey, mən bəzi bir şeyləri yazdım, zaten izah edəcəm. Burada xarakter yazmışam ilkin olaraq. Birinci bu xarakterdir. Kim istəsə öz strukturunda mən dedikcə dəftər varsa dəftərdə qeyd eləyə bilər. Xarakter insanın birbaşa özünə olan münasibətidir. Hansı ki insan özünü dərk eləyir və öz deyəcək hansı kompetensiyalarının əsasında tam olaraq özünü kəşf edə bilir. Xarakter insan birinci xarakterlə doğulur. Yəni xarakter dəyişir. Bu insanın biogenetik
genetik və sosial faktorlar əsasında xarakter formalaşa bilir, dəyişə bilir. Yalnız xarakterin özünün bir də biri var ki, biz bu xarakterə nəyə aid edirik? İsteroiddir, paranoyaldır, epiktoiddir, emotivdir. Bütün hər birinin buna aid edirik də xüsusiyyətləri. Və birinci əsas götürü insan hansı xarakterdədir? Əgər insan xarakterini tam ki, o insan o xarakterdədir. Biz rahat şəkildə ona başqa sosial faktorlar, komponentlər yəni əlavə edə bilirik. Xarakter insanın birbaşa təsir edir. Burada təlimlərdə daha yaxşı olur ki, insanların fikirlərini ala bilirik ki, nəyə təsir edir. Xarakter insanın birbaşa təsir edir davranışlarına. Çünki uşaq dünyaya gələndə insan hələ şuur formalaşmır. Amma uşaq davranışına, acımağına, gərginliyini, ona isti soyuq olmağına, narahat olmağına, nədənsə qorxmağına davranışlarla göstərir. Yəni, görürsünüz, ağlayır, südü necə istəyir uşaq? Ağlamaq reaksiyasından göstərə bilir. Və onun əsasında təsəvvür edin ki, bir emosional intellekt nəyi tələb edir? Bir ana nə qədər duyumludursa, nə qədər həssasdırsa, onun uşaq vaxtı intellekt qurduğunu köməkliyə edir. Və davranışlar, insanın davranışları, davranışın əsasında burada xarakter təsir edir davranışa. Biz deyəcəyik davranışlar bu strukturun əsasında. Davranış təsir edir insanın birbaşa olaraq durumuna, durum. Məsələn, psixologiyada bu necə adlanır? İnsanın bir neçə durumu var da, psixologa gələndə. Pozitiv aktiv, negativ pasiv, negativ aktiv. Görsə, insan negativdədir, amma hərəkət edir, işinə gedir, gəlir. Amma insanlara münasibət qurmaq istəmir. Gəlir evdəkiləri incidir, dediyimiz kimi qışqırır, hər bir şeyini aqresiyandan istəyir. Amma durumu yerindədir. Məsələn, deyirlər ki, bu psixoloji bir problemi olsa, yəni işinə getməz. Amma bu da bir psixoloji bir problemdir. İnsan aktivdədir, amma neqativdədir. Məsələn, sonra var pozitiv, pasiv. İnsan sevən insanlar. Hər şey ona xoşdur, pozitivdir, amma istəmir çox hərəkət eləsin, çox belə insanlarla konfliktə girmir, öz ampulası var. Yəni, musiqi həyatı və öz həyatı. Yəni, bunu belə deyək. Yəni, burada da dediyimiz kimi durumlardır. Bu durumları qeyd eləmirəm, çünki çoxdur durumlar. Yəni, dediyimiz kimi negativ, aktiv, aktiv, pozitiv, pozitiv, pasiv. Məsələn, maraq var, maraq durumunda da olur. Bəzən insanların özü də psixologa marağa görə də gələ bilir ki, məndə nə var, nə görürsünüz və yaxud hansına rahatlığım var. Yəni, bu yəni, ən çox marağa insanlar baxıcılara gedirlər. Yəni, görün, mənim haqqımda nə deyəcək, baxıcı, gələcəyim haqqında nə deyəcək. Məsələn, marağa gedir insanlar, görürsünüz. Bu durumdur. Əgər insanın davranışları duruma. Durumu isə təsir edir insanın o zaman düşüncəsinə. Düşüncə. Təsəvvür edin ki, siz bu anda bir insan, yəni bu cəmiyyətimizdə olan bir şeylərdir deyim, mən bunu vurğulamalıyam və düşünün ki, bir insan durumu negativ, pasivdədirsə və baxıcıya gedir ki, mənim talim nə olacaq, ailə həyatım necə olacaq. Burada düşüncəsinə sən belə getsən, ayrılarsan, bunun kimi də biraz qorxu, başqa bir düşüncəsinə yakırlar, lövbələr atılsa, o zaman düşüncə nəyə formalaşdırır insanda? İnancı. Pilos üstə gəl yazırıq burada, inanc. İnanc nəyə formalaşdırır insan həyatında artıq? Və burada biz necə işləyirik? İnsan düşüncəsini dəyişmək üçün insanın durumuna təsir eləməliyik. Çünki durum düşüncəyə təsir edir. Düşüncə də duruma təsir edir. İnsan istənilən anda öz durumunu dəyişə bilər. Əgər mən durumumu dəyişsəm, düşüncəmə təsir edəcək. Düşüncəmi də dəyişsəm, mən durumuma təsir edəcək. Yəni, bu bizim durumu dəyişmə insan özəlindədir. Və ondan sonra inanc formalaşır. Bir insan negativ inanclar var həyatımızda, pozitiv inanclar var təbii ki. Və insanın da inancını dəyişmək üçün bilirsiniz də, inanc necə formalaşır, bunu yəqin spikerlərimizdə o haqda danışır. Yəni, birinci
təsadüf olur. Bəzi bir şeylər, bir hadisə baş versə, biz bunu təsadüf kimi görə bilirik. Bu da xarakter məsələsidir. Elə xarakterlər var ki, onlar inanclara çox bağlı deyillər. Məsələn, həyəcanlı xarakterlər inanclardan daha tez asılıdırlar. Məsələn, depresiv xarakterlər inanclardan daha tez asılıdırlar. Amma paranoyal da isteroid xarakterlər var, epileptoid xarakterlər var. Bu hansı ki, idarə etməni üzərlərinə götürən, öz həyatların bütün yöntəmlərində özü kontrolda saxlamaq istəyən xarakterlər daha tez inanclarını özü dəyişə bilirlər. Yəni, çünki onlar durumlarını, sinir sistemləri onların elədir ki, bir yerdə ilişib qalmırlar, sürətli olaraq keçid eləyə bilirlər. Və ondan sonra həyatımızda bir hadisə baş verirsə, biz buna təsadüf adlandırırıq. Amma bir hadisə bir neçə dəfə baş verirsə, insanda hansı inanc formalaşır? O zaman buna zərurət deyirik biz. İnsan düşünür ki, doğrudan da mənim bəxtim gətirməyib. Bunda da gətirmədi, indi də gətirmədi. Deməli, mənim bəxtim heç bir zaman gətirməyəcək. Əgər insanda bu kimi düşüncə varsa, biz onu atırıq şübhəyə. Şübhəyə atmaq lazımdır. Əgər şübhəyə atılmırsa bir inanc, o heç bir zaman dəyişmir. Sadəcə səthi olaraq insanın durumu dəyişir, elə başa düşür ki, onun inancı dəyişib, amma inancı dəyişmir. Daha sonra isə inanc, inam. Biz insan həyatını dəyişmək üçün ona yeni bir inan verməliyik. Niyə insanlar Allaha inanır? Niyə oruç tutur, tutaq ki, və ya hansısa bir inancları olur? Niyə? Satanist olsun, fərq eləmir. Nə bilim, bütpərəst olsun, istir buddizmlə məşğul olsun, fərq eləmir. Amma bir inanc var, düzdür orada. Bu zaman deməli onun inam qoymaq lazımdır ki, insanın qarşısına, ki, insan dəyişsin. Hansı insanlar intihar eləyir, hansı insanlar uğursuzluq zolağına düşür, hansı insanlar həyatda küsur özünü bədbəxt istəyir, inam olmayanda. Yəni, nə olur olsun, hər bir şeyin səbəbkarında inam olmalıdır. Və burada düşüncə inanca təsir elədiyi üçün bu struktur belə gedir də, yəni ona görə qeyd edirəm. İnancdan sonra insan dəyişir dəyərlər. Dəyərlər formalaşır. Yəni, bir ailədə əgər hər bir zaman ana vurğuluyur ki, qadına üz vermə, sonra səni aldadar, sənə tutaq ki, yarıda qoyub gedər, sən başı oynatar, kimi düşüncələr olursa, təbii ki, onun dəyərləri ilə formalaşacaq ki, o qadına özünü təslim eləməyəcək. Hər zaman bir şübhə duyğusu içərisində olacaq, narahatlıq içərisində olacaq. Yəni, çox sevərəmsə, çox həyatda ağlayaram, çox sınaram, əzilərəm kimi düşüncəsi olacaq. Bu baxımdan da biz insanın dəyərləri nəyin əsasında formalaşır? Ailə dəyərləri var, məktəb, bağça, yəni qonşular, hətta qohumlar, yəni əhatəmizdə olan hər bir insan təsəvvür edin ki, biz ona görə də bir insanın dəyişməyi üçün burada 50% təsəvvürün onun əhatəsini dəyişirik. Əgər insanın əhatəsi dəyişmirsə, onun heç bir zaman dəyərləri dəyişə bilməz. Mütləq şəkildə onun həyatına yeniliklər gətirmək lazımdır ki, onun inancı dəyişsin ki, çox sevincli qadın heç də ailəsinin bir yana yanaşan qadın deyil. Özünə baxımlı qadın heç də özünü başqalarına göstərən qadın deyil. Kariyera quran qadın heç də ailəsində qab yumaq istəməyən qadın deyil. Bu zaman bunun düşüncəsi ilə işləmək lazımdır. Həmçində bundan yanaşı xanımları. Və burada artıq biz gedirik, yenə dediyimiz kimi düşüncə, mən özüm haqqında necə düşünürəm, ətraf mənim haqqımda necə düşünür. Bəlkə mən özüm haqqında çox yüksək niyyətdəyəm, yəni çox yüksək bir fikirdəyəm, duyğulara sahibəm. Amma gəlin görək, ətraf mənim haqqımda necə düşünür. Mənim davranışlarımla etdiklərim üst-üstə düşürmü, hansı insanlar depressiyaya düşür, hansı insanlar özünə yəni, əmin olmur, hansı ki xəyallarınla reallıq arasında qalır. Depressiya hansı anda insanda baş verir? İnsan yaşadıqlarına deyil, yaşaya bilmədiklərinə görə təəssüfləndikdə. Yəni, insan narahat olur. Biz zaten hər bir şeydə beyin dediyi pozitivə işləyir. Beyin əldə etdiklərini heç bir zaman sevinmir. Beyin həmişə əldə edə bilmədiklərindən yanadır. Əgər sən bunu əldə edəcək düşüncəsini qoyursansa beynində, pozitiv yanaşırsa, beyin o zaman daha səninlə əməkdaşlıq edir. Dediyimiz kimi, yəni dünyada hər bir nemət var, sadəcə dünya xəsisdir.
Sən kim özünü nəyə layiq olduğunu göstərə bilirsə, dünya da ona onu verir. Yəni, rahat şəkildə bunu 150 manat məvacib alan bir xanımı ayda 5.000, 3.000 alacaq bir məvacibə qədər qaldırırıq. Nəyə görə qaldırırıq? Çünki onun düşüncəsi dəyişir və özünü ona layiq görür. Əgər sən özünü nəyəsə layiq görürsənsə, ətraf da başlayır sənə o düşüncəyə dəstək olmağa. Burada artıq nə gedir? Dəyərlər formalaşandan sonra dəyər nədir? İnsan üçün vacib olanlardır. Bugün biz baxırıq ki, bir insan üçün nə vacibdir? Biri üçün pul vacibdir, biri üçün ailə vacibdir, biri üçün hörmət vacibdir, biri üçün dəstək vacibdir. Biz buna baxırıq. Burada insanın dəyərlərdən sonra təsir eləyir emosiyalarına. Emosiya. Emosiya nədir artıq? Biz burada geçirik. İnsan hansı emosiyandan gəlir? Biz baxırıq insan bazı emosiyası, hirs emosiyasıdır. Amma insan həddən artıq gülür. Aha, bu da artıq doğru deyil. İnsan hansı məlumatları o gülüşün arxasında gizlədir. Yəni, kədər emosiyasını bilirsiniz. Yəni, keçmiş zamandadır. Hansı ki, bir itki baş verir beyində və o itki bir daha geri qayıtmayacaq. İnsan onu başa düşdükdə artıq kədər emosiyası olur. Baxın, ağrı hissdir, müvəqqəti gedə bilir. Amma kədər emosiyası. Əgər bu uzun müddət qalıbsa, deməli, bunun durumu düzəlməyib. Deməli, bunun həyatı dəyişməyib ki, o artıq ilişib o nöqtədə ilişib qalıb. Biz burada artıq nə edirik? Məsələn, baxırıq ki, nə itirib keçmiş zamanda? Kədər emosiyası üzündə varsa, təbii ki, itirdiklərindən ötürdü. Şəxsiyyətini itirib, qürurunu itirib, mənəviyyatını itirib, pulunu itirib, ailəsini itirib, şəxsiyyətini itirib, hörmətini itirib. Biz bunları analiz eləməliyik. Durum insanı, emosiya insanın nəyinə təsir eləyir artıq? Bir təbii ki, insanda formalaşır. Birinci, sonra şəxsiyyət deyirik. Şəxsiyyət. İnsan beynində fakt olur, o faktı bilir, interpretasiya beyində dəyərləndirmə eləyir, yəni davranış göstərir, sonra da emosiya. Əgər bunlar hamısı korreksiya olunursa, təbii ki, insan şəxsiyyət olaraq özünün fərqinə varır və model olaraq özünü çox gözəl formalaşdırır. Və burada gəlir emosiyalarda emosional intellekt burada bizə kömək edir. Emosional intellekt isə 4 komponentdən ibarətdir. Özünü dərk, özünü kontrol, empatiya, münasibətlərin idarə olunması. Özünü dərk nədir? Emosiyaları duymaqdır. Hansı ki mən öz emosiyalarımı duyuram, mən emosiyalarımı dərk edirəm. Mən emosiyalarımın fərqindəyəm və artıq mən emosiyalarımın fərqinə varıramsa, qarşıda olan insanın da emosiyalarının fərqinə varam, hisslərinin fərqinə varam. Mən öz emosiyalarımı, hisslərimi kontrol edə bilmirəmsə, nə olur olsun, emosiya heç bir zaman yeganə bir şeydir ki, emosiya. Yəni, biz onu gizlədə bilmirik. Biz dilimizdən yalan danışa bilərik, davranışımızdan yandan bir insan qucaqlaya bilərik. Amma emosiyana insan bir ixtiyar şəkildədir. Hansı ki, fax proqramı var, bəzən insanlar gəlir, biz baxırıq ki, hansı ki, təcavüzə məruz qalıb, ya həyatında böyük bir yanlışlıqlar olur. Bu nədir? Bu, dilində böyük bir şey deyə bilər, uşaqlığına girməyə bilər, bəzi məlumatları gizlədə bilər. Amma biz sual verdik də, o saniyənin 1/4-də gedən reaksiya bizim üçün önəmlidir. Hansı ki, o reaksiyanın o hər bir sözü deyə bilir bizə. Burada nədir? Emosiyalar düşüncə hərəkətlərimizə və məqsədlərimizə xidmət edir təbii ki. Daha sonra nədir? Emosiyada biz formalaşdırırıq bilik və bacarıqlarımızı, şəxsi keyfiyyətlərimizi, yəni dediyimiz kimi dəyərləri, bioloji burada artıq və psixoloji gücdür, hansı ki, beynimizin gücü olmalıdır ki, hər şeyi kontrolda saxlaya bilək. Özünə məxsusluq deyirik, biz burada nədir artıq? İnvidallıqdır. Hansı ki, insan özünə məxsusluğu bu şəxsiyyət hüququnda individuallıq olmalıdır. Əgər sizin individuallığınız yoxdursa, dediyimiz kimi, imic dəyişə bilir, obraz dəyişə bilir, üslub dəyişə bilir. Amma individuallıq dəyişməlidir. Yəni, Gülnarə Tağıyeva dedikdə insan beyninə bir individuallıq gəlir. Kənan müəllim Rəqimov dedikdə artıq bir beynə bir obraz gəlir. Yəni, bu insanın özünə məxsusluğudur. Hansı insanlar burada davamlı ola bilmir? Tez-tez dəyişən insanlar. Yəni, hədəf və məqsədləri yoxdur. Başqalarının hədəf və məqsədlərinə xidmət etmiş olurlar bu zaman. Və burada gəlirik, əsas yenə başa qayıtmaq istəyirəm burada. Çünki struktur elədir ki, bir-birindən bağlıdır. Burada xarakterdə
biz baxmalıyıq ki, elə xarakterlər var dedik ki, emosional intellekt onlarda təsir. Bu həm də ki, bəzən insanlar bunu səhv salırlar. Uşaqlıqda bir çox qadağalar qoyulduqda bizə, bir bəzən aradıqlarımız olduqda, hədəf və məqsədlərimizin önə alındıqda bizdə formalaşır altruist davranışlar. Yəni dindar insanlarda bu daha çoxdur. Özünü, yəni istəklərini arxa plana qoyub, daha çox baş verir ki, Allah rızası üçün bunu eləmək, özünü fəda vermək, qurban vermək, istəmədiyi bir həyatda özünü beyni aldadır, başqa yolu yoxdur. Yəni, bura bir təsəvvür edin ki, arqument onu gətirməlidir. İnsan çarəsiz bir durumdadır, təbii ki, nə desin. O baxımdan deyəcək ki, hər bir şey Allah üçündür. Və burada Kənan müəllim. Alo. Bəli, bəli, buyurun, eşidirəm sizi. Elə bir ki, elə bildim. Xarakter burada artıq biz xarakteri götürdük də. Biz xarakteri baxırıq ki, insanlar verdikdə zaten burada insan emosional intellekti bilinir. İnsan nə qədər öz hisslərinin fərqinə varır. Hisslər nədir artıq? İnsanın bu təbii halıdır hisslər. Yəni burada bir çox hisslər var ki, indi burada bizi çox insanlar izləyir, amma biz o mövzulara bəzən girə bilmirik. Çünki bəzi detallar var ki, Şəxsin özünə hər tərəfli burada suallar verməliyik. Burada nədir daha sonra? Dediyimiz kimi, davranışlara təsir edir. İnsan davranışları, bir insanın davranışlarına baxanda biz zaten onun hansı həyat yaşadığını analiz eləyə bilirik. Çünki davranışlar insan bir ixtiyar şəkildə emosiya təsir elədiyi üçün insan durur. Davranışlarla özünü göstərə bilir. Biz baxırıq ki, bu həddən artıq xarakter olaraq çox empatili xarakterdir. Amma bunun davranışları sərtdir. Bunun deməli həyatında nəyisə şiddətə məruz qalır, təcavüzə məruz qalır, şəxsiyyət və dəyərlərinə təsir olunur, psixoloji təsirlər olunduğu üçün bu məcburi şəkildə davranışlarını sərtləşdirir. Buna da deyirik beynin müdafiə mexanizmi. Hansı ki, beyin özünü müdafiə eləmək üçün məni kimsə əzər, söz deyər, şəxsiyyətimə toxunmamış, mən artıq aqressiyayla cavab verirəm. Yəni, hərdən artıq təsəvvürün duyğusal, emotionlu bir xanımdır, amma davranışları çox belə deyək də, sərtdir, kişisəl bir davranışlar var. Durum nədir dediyimiz kimi? Durum da insanın dəyişə bilən əhvaldır. Bugün mənim əgər imkanım yoxdursa maddi resursum, təbii ki, mənim durumum negativ olacaq. Negativ olacaq. Amma mənim bugün maddi durumum düzəldirsə, demək mənim durumum artıq pozitiv, aktiv olacaq. Yəni, durum insanın mütləq şəkildə durum dəyişilməlidir ki, insan düşüncəsi dəyişilsin. İnsan əgər durumu dəyişilmirsə, baxın, burada problem buradadır. Siz psixologa gedə bilərsiniz. Əgər psixolog sizin durumunuzla işləmirsə və yaxud da yaxınlarınızla durumla bağlı dəstək olmursa, nə olur olsun, düşüncə müvəqqəti rahatlıq tapır. İnsan nədəsə gəlir, elə bir acı yeməyi yediniz, rahatlandınız. Yəni, növbəti dəfə yenə acmış olacaqsınız. O zaman yenə problemlər çıxır üzə. Daha sonra burada nədir? İnanclar mütləq şəkildə burada dəyişilməlidir ki, hansı ki növbəti bir həyatımıza davam etdikdə, hansı bir situasiyaya rastlaşdığımız zaman kontrolu itirməyək. Kontrolu əldə saxlaya bilək. Yəni, bir insan mənə biraz tərs baxanda tez düşünmüyüm ki, o mənlə düşmənçilik edir, paxıllıq edir və yaxud da nəyəsə. Bunu yanaşmalı deyirik. Burada nə? Bəli? Gümrək xanım, özür istəyirəm. Bir neçə dəqiqəli sizdə internet xətti yox oldu. Göstərirdi ki, internet qoşulması zəif idi. Ona görə mən... Yaxşı, özüm üçün danışmışam da belə deyək. Son bir dəqiqə edəcəm. Burada artıq nədən gedir? Bəzən uşaq vaxtı bizə emosiyaları öyrətmir. Mən hər zaman bunu vurğuluram ki, bunu türklər çox gözəl bacarırlar. Bizdə də qayğı diqqət daha çoxdur. Adi görürsünüz, bizdə bir xanıma əldə eləmək daha çətindir. Amma əldə eləyəndən sonra insan özünü bütün fəda verir, hər şeyini qurban verir. Amma türklərdə isə bu əldə eləmək onlarda hər kəsindən görsüz münasibətə girəndə rahat girirlər, emotionda girirlər, çox təəccüb göstərirlər, maraq göstərirlər. Amma o demək deyil ki,
onlar hər bir şeylərini verməyə hazırdılar. Xeyr, yəni uşaq vaxtından millət olaraq emotional insanlar deyirlər buna. Yəni empatili, bizim həmdəki dil qəlibimiz elədir ki, bizdə samitlər daha çox olduğu üçün biraz sərt belədir. Yəni kim bir-birinə deyir ki, aşkım, sevgilim, böyle sərt kimi çıxır. Amma bəzi dil qəliblərində emosional intellekt öyrədiləndir uşaq vaxtından. Öz Yani, o zaman daha empatiyle yanaşabilirik bir situasiya. Artık bir insan üzerine getirmek ki, ne olur sana, niye keyfin yoktu? Bu şekilde yanaşmıyor. Biz kenardan bakırız ki, onun zaten ehvalı yerinde değilse, biz hansı anda ona yanaşabilirik? Hansı anda ona gidip münasibet kurabilirik? Üzerine gitmeli değilik? Yanaşmamızda her bir şeyi analiz edirik? Bakın bundan gelir. Bunun için artık, burada dediğimiz gibi, daha sonra burada inancı dediği, düşüncə tərzin dediği, düşüncə tərzini və emosiya da artıq burada şəxsiyyətimizə təsir edir. Bir insan yaxşı deyək ki, şəxsiyyəti necə formalaşa bilir? Burada bir insan şəxsiyyəti formalaşmaq üçün baxmalıyıq. İnsan hərəkət və davranışlardadır, sevgi punktundadır, dəyər səviyyəsi olaraq emosiyalardadır, yoxsa burada etibar səviyyəsindədir, yoxsa güvən səviyyəsindədir. Yəni, bu səviyyələri analiz eləməliyik. Və insan üçün vacib olanlar var. Hər kəs üçün baxış tərzi eyni deyil. Mənim görəm, yəni, bugünkü gün sual versək, almanı hansı rəngdə görürsünüz? Təbii ki, biri deyəcək qırmızı, birimiz deyəcək yaşıl, birimiz deyəcək sarı. Bizim üçün vacib olan odur ki, insan hal-hazırda o almanı hansı rəngdə görür? Əgər biz o zaman emosional intellekt nəyə tələb edir? Mənimlə razılaşan insanı deyil. Emosional intellekt bunu deyir. Mənimlə eyni düşünən insan olursunuz. Biz hansı insanların yanında rahat oluruq? Sözümüzü, sirrimizi hansı insanlara deyirik? Bizimlə eyni düşünən insanların yanında biz xoşbəxtlik tapırıq. Və emosional intellekti qaldırmaq üçün insan gərək bir şeyə reaksiya vermədən öncə onu analiz edir. O qədər gərək empati hissiniz ola ki, sizin situasiyanı duya bilərsiniz. Bəzən uşaq gəlir, anaya ağlayır və deyir ki, mənə soyuqdur. Ana deyir, soyuqdur, gedəyini geyin də. Baxın, buradadır. Amma uşaq rəy istəyir, qucaqlanmaq istəyir, sığal istəyir. Hansısa bir dərdi var, ananın reaksiyasını yoxlamaq istəyir. Bu artıq, baxın, budur, emosional intellekt budur. Aha. Və bugünkü gündə də bütün şirkətlər olsun, holdinglər olsun, psixoloqlar olsun, mənim emosional intellektim hardan bilinir? Əgər mən bütün günü ən gözəl bir şeylərimi paylaşıramsa, öz ətrafımda olan insanlara düşünə bilmirəm ki, o bunu yiyə bilər, yiyə bilməz. Bütün günü əgər mən onların hissindən daha çox öz hissim önəmlidirsə, demək mənim emosional intellektim zəifdir. Mən bəzən girməliyəm öz insanların ətrafının deməli düşüncəsinə, dəyərlərinə, onları analiz eləməliyəm, onların öz durumuna qoymalıyam, öz durumumu stressləm, bu şəkildə analiz eləməliyəm. Şəxsi keyfiyyətlər nədir? Bu bizim dəyər səviyyəmizdir dediyimiz kimi. Az ki, insan üçün vacib olanlardır. Bugün biz analiz edirik ki, qarşımızda olan insan üçün nə vacibdir? İnsan göstərə bilər, mən ailəmi qorumaq istəyirəm. Amma biz baxırıq, bu həqiqətən də ailəsini qorumaq istəyirmi? Bu ən çox təsir edir, məsələn, çoxsuzluqdan əziyyət çəkən qadınlar. Biz baxırıq ki, məsələn, həkim gəzirlər, amma bizim yanımıza gətirəndə biz baxırıq ki, bunun alt şuur altında artıq övlad istəmir. Bu övlad istəyir, amma həmin ailədən istəmir. Bu ana olmaq istəyir, amma ana olmağa hələ hazır deyil. Yəni, burada artıq biz onun rahatlamasaq modelini, ana modelini, həyat tərzini, təbii ki, o həkimə kim gəzəcək və yaxud da ki, dünyaya çox zaman xəstə uşaqlar gəlir. Yəni, bu nədir? Hətta belə bir şey var ki, dində də bu var. Yəni, deyir, bir-birimizlə münasibətə girdikdə, sevgimizi bildirdikdə belə elə bir anda olun ki, o hisslərimiz səmimi olsun. Əgər mən bugün nədəsə cəzalandırmaq istəyirəmsə, psixosomatik buna durum deyirik də. Yəni, bu da emosional intellektə təsir edir ki, mən sözümü deyə bilmirəm, psixosomatik olaraq hər çəkdə əziyyət çəkirəm, mən artıq
hansısa bir allergiyadan əziyyət çəkirəm, hansısa mənim ayaqlarım tutulur, nə bir migrenim var, psixosomatik olaraq bu mənim durumuma təsir etmiş olur. Yəni, mövzular çoxdur, genişdir, amma elə bir mövzu var ki, bəli, təbii bunu kütlə arasında da danışıb izah etmək də olmur. Yəni, çünki bu sualdan sual da çıxa bilər, təbii ki. Həm də ki, insanlar öz durumlarına bəzən gedəndə bu məndə var deyib, sonra gərək biz onları yarıda da bıraxmayaq, cavablandıraq ki, onların həyatında da bu bir travmaya dönüşmüş olmasın. Önəmli olan, mən düşündüm ki, bugün göstərdiyim bu struktur var. Hansı ki, bu sistem vasitəsilə istənilən insan öz həyatını dəyişə bilər. Birinci, öz xarakterimizi tanıyın. Öz xarakterimizin zəif və güclü tərəflərini bildinizsə, İnandırım sizə, hər bir şey kontrolda saxlaya biləcəksiniz. Hər bir şeyi idarə edə biləcəksiniz. Yəni, bu sizdən insanlara xarakter bizi, həqiqi özünüzü göstərir. Sizə yer edilmiş xarakteri göstərməyin. Anavız taktik deyib ki, sən başqalarına bunu eləməsən, pis qız olacaqsan, nə bilim, sən bu olmasa yaxşı insan olmayacaqsan. Kimsə sizi manipulyasiyanın indiyə qədər idarə edibsə, baxın görün siz həqiqətən də təsir altındasınız, yoxsa bu sizin həqiqi istəklərinizdir. Dediyimiz kimi davranışlarınıza fikir verin. Görün davranışlarınız o peşəvizlər üst-üstə düşürmü? Bugün pedagog olaraq siz o pedagogluğun haqqını verirsinizmi? Şagirdlərimizə həyat dərsi öyrədə bilirsinizmi? Onların bir ruhu formalaşdıran valideyndir, şəxsiyyəti formalaşdıran isə deyir pedagogdur. Nə gözəl o şagirdə ki, onun həyatında mükəmməl pedagog olur. Burada da model olaraq, ilkin olaraq biz götürməliyik ki, ətrafınızda kim olur olsun, müəllim olsun, həkim olsun, qonşumuz olsun, yaxınlarımız olsun, bizim əhatəmizdə nə qədər güclü, sağlam düşüncəli, mən maddi resurslu demirəm, sağlam düşüncəli insan olarsa, o zaman həyatınızda uğurlara, nailiyyətlərə daha tez nail olasın. Çünki sizi dəstəkləyən insan olacaq, sizin uğurlarınıza, sizə güvənən kütlə olmalıdır. Hansı ki, o kütlə sizi daim motivasiya eləməlidir. Sizin həyatda var olduğu üçün sadəcə o xoşbəxt olmalıdır, sevilməlidir. Yoxsa mən bugünkü gündə davranış olaraq hər kəsə bir konfet versəm və o davranışı öyrətsəm, mən daha çox özümdən daha çox konfeti ön plana qoysam, o konfet seviləcək, mən sevilməyəcəm. Amma biri də var ki, məni sevirlər, mən konfetə sadəcə bir dəstək olacaq, insanları məmnun etmək üçün nəyəsə verirəm. Bu isə empatidir. Bu isə artıq empatidir. Yəni, insanların hisslərini başa düşmək üçün, onları xoşbəxt eləmək üçün sadəcə bir resurslardan istifadə edirəm. Burada da dediyimiz kimi, durum insan özündən asılıdır, dəyişə bilərsiniz durumunuzu. Çalışın maksimum dərəcədə, öz hədəfinizə xidmət edin, öz fərqinə varın. Yəni, bir yerdə qalmayın, müxtəlif bir, yəni bir yeməyi belə insan yəndə bir müddətdən sonra ondan bezir. Əvvəlki ləzzət alır, dad alır. Yəni, həyat da onun üzərində qurur. Əgər siz indidə inkişaf yoxdursa, təbii ki, siz məmnun olmayacaqsınız həyatınızdan. Okey? İnam olmalıdır mütləq şəkildə. İnam yoxdursa, heç bir şey ola bilməz. İnkişafdan söz gedə bilməz. Düşüncələr sizdən asılıdır. Düşüncələr və düşüncəvizə həmişə bir aforizm qoyun. Düşüncəvizə mən, məsələn, gözə bir aforizmlər deyim. Məsələn, keçən dəfə bir xanım deyir ki, mən aforizm seçirəm ki, zaten dünya fani dünyadır. Mən də əgər bu dünyada beləyəmsə, belə də olmalıdır da. Deyirəm, bu, baxın, ən böyük negativdir. Əgər siz qışın gələndə qar topu oynamağı görmürsünüzsə, yaz gələndə ağacların tumurcuğunu görə bilmirsinizsə, həm yayda o dincəlməyi görə bilmirsinizsə, siz təbii ki, ətrafdan əlavə özünüzə məmnunluq heç nə verə bilməyəcəksiniz. Və baxın, görün sizə hansı söz deyiləndə siz rahat olursunuz. Və mən səhər tezdən belə bir şey dedim ki, dəyərlərlə bağlı ki, necə eləyə bilə bilərsiniz ki, sizin üçün vacib olan nədir? Baxın, ikrah emosiyası var. Hansı ki, uşaq vaxtı bu bizə öyrədilir ki, bu yaxşı şey deyil. Təbii ki, onun müqayisə tərəfi də var. Əl çatmaz insanların özünüzü müqayisə eləyəndə, bu niyə onda var, məndə yox. Təbii ki, siz depresiyaya düşəcəksiniz. Bir də var ki, öz bacarıqlarımıza və düşüncənizə uyğun insanlara özünüzü müqayisə eləyirsiniz. Bu zaman isə artıq, siz baxın, görün, sizi həyatda nə fokuslanırsınız, nəyə fokuslanırsınız, nəyi başqa insanlarda qısqanırsınız, baxın. Bir insanlara baxanda sizi ən çox nə cəlb edir? Bir insan geyimi, maşını,
həyat yoldaşı, uşaqları, evi, nə qaynanası, nə işi, fərq eləmir. Nə sizi cəlb edirsə, deməli bu sizin dəyərinizdir. Dəyər dedik nədir? Vacib olanlardır. Belə şəkildə özünüzü tapa bilərsiniz. Nə sizi fokuslandırırsa həyatda, deməli sizin üçün vacib olan odur. Onu bastırmayın. Əksinə onu başa düşün ki, bu sizin həqiqi xarakterinizdir. İnsanlar tərəfindən örgədilən, valideynləriniz tərəfindən sizə yerilən xarakter deyil. Bu sizin həqiqi kimliyinizdir. Kənan müəllim. Kənan müəllim. Bəli, bəli, bəli. Eşidirsiniz. Mən sizi eşidirəm, Günara xanım. Okey, mən bir vaxtla bağlı bilmək istəyirəm ki, yəni necədir, vaxt davam edir mi, yoxsa? Bizim vaxt məhdudiyyətimiz yoxdur, Günara xanım. Əsas odur ki, sizin üçün rahat olsun və sonra siz nə zaman istəsəz sual-cavab hissəsini keçə bilərsiniz. Bir siz sual-cavaba keçərsiniz, onda elan edirsiniz, orada əl işarəsini bilirsiniz. Daha bir mövzulara xatırlatma olar mənim üçün də görüm əsas. Mən çünki orada olan insanları tanımıram, bilmirəm onlar üçün vacib olanlar nədir. Amma sual-cavab o önəmli olanda biləndə ki, orada insanlara əsas vacib olan nədir, hansı amillərdir. Biz o amillərdən keçid eləyə bilərik. Onda icazənizlə mən sual-cavablara keçim, bir-bir sual olanlar səsli olaraq sualını versinlər, olar mı? Olar, əlbəttə. Deməli, Aytaç xanım birinci əlini qaldırmışdı, ona görə Aytaç xanım, buyurun, sizin mikrofonunuzu yandırıb sualınızı verin. Salam, axşamınız xeyir olsun. Salam, buyurun, Aytaç xanım. Deməli, mən sizə bir sual vermək istəyirəm. Məndə ümumiyyətlə bu nədirsə, siz inamla bağlı danışdınız bayaq. Mən gecə yatanda yuxumda nə görsə, sabah onun realı olur. Ya istər bu ətraf işimdə olsun, istər ailəmdə olsun, nə görsəm elə bilin, hamısı o deyilər, bir məsəl var, Çin olur. Bununla bağlı bir çox xanımlar son dönəmlərdə müraciət edir. Kənan müəllim bunu daha yaxşı bilir. Psixiatrlarda görürsünüz. O nə ilə bağlıdır? Bu həddən artıq insan bir beyni proqramlaşdırmaqla bağlıdır. Bir də şuur altına çox işləyirsiniz. Əgər siz şuur altına işləyirsinizsə, o zaman situasiyalar sizə rahat şəkildə ətrafdan olan məlumatlar gələcək. Yəni, siz rahat şəkildə istənilən insana beyninə məlumatı götürə bilirsiniz. Bu baxımdan bu da empati hissidir. Bu hər kəsdə olmur. Empati hissi o qədər sizdə güclüdür ki, rahat şəkildə, məsələn, bir insanı görəndə bütün onun nə hiss elədiyini bilirsiniz. Bəli, hiss elədiyini birləşdirdiyiniz üçün yuxuda da artıq onun növbəti belə deyək də, olan bir situasiyaları görə bilirsiniz. Mən elə bir xanımlar tanıyıram. Yəni, həyatda nə görüblərsə dediyimiz kimi o reallaşıb, gerçəkləşib. Yəni, bu şuuraltı bir prosesdir. Mən tövsiyə edərdim sizə Freydin psixanalizini oxuyun. Freydin psixanaliz kitabını, aha. Mütləq oxuyun və psixanalizdən məşğul olun, bu, yəni ən azından o detalları. Orada bəzi bir nüanslar var ki, siz onu görəcəksiniz. Bu gözəl bir elmdir. Yəni, amma insana narahatlıq verir, bunu çox eləməyin. Çünki özünüzə başlayasınız, ətrafdan olan onların enerjisini yığırsa, burada pozitiv enerjiyle yanaşı, negativ enerji də var. Bizdə çünki iki balans. Əgər biz ətrafdan negativi yığırıqsa, negativ enerji bizdə boşalır. Demək, təzənə negativ enerjini biz gətirməliyik ki, o balans da olsun. Amma siz pozitivi ötürəndə, ətrafdan da pozitivi yığırıq, o balans pozitivlə dolur. Yəni, bilirsiniz necə olur? Səhər-səhər, yəni əzrali təbii ki, heç kim görə bilməz. Saat 5-də, məsələn, yuxuma girir. Deyir, bugün sizdə matəm günüdür. Saat 7-də atam zəng gəlir ki, məsələn, bir yoldaşı rəhmətə getdi. Bu inancla da bağlı bir şeydir, istənilən bir şeydir. Yəni, ola, hər bir şey belədir, çox şey olub. Bəli, inanca getdik ki, yəni, bu hər dəfə sizdə olmur axı. Və bütün ölənlərimi ki, siz görürsünüz, bütün evlənənlərimi görürsünüz. Xeyr, sadəcə sizin, siz tutaq ki... İnanın, görürəm. Kim nəsə yalan desə də o yuxuma da girir. Bundan gedir ki, siz daim olaraq insanların şuur altına işləmək özünüzü xoşunuza gəlir. Və siz şuur səviyyəsi var insanda, bir də şuur altı var. Əgər şuur altınla daim deyəndə bu məlumatlar, yəni bizlərdə gələn insanlarda da çox olur. Yəni əksər onlar ondan gəlir ki, günah xanım yuxuda nə görəmsə olur, reallaşır, bu olur. Bu istənilən insanda, mən sizə deyim ki, zamanında mənim özümdə də olub. Sonradan mən onu şuuru şəkildə özümdən uzaqlaşdırmışam. Yəni bu
real bir şeydir. Bəli, insan istərindən bir situasiyanı görə bilir və hər bir şeydən agah ola bilir. Bu sadəcə belə bir şey var da, siz bu situasiyayla davam eləsəniz, ya sonda ən pis ehtimal baxıcı olacaqsınız, ən yaxşı ehtimalda psixolog olacaqsınız. Yəni, başa düşdüm. Çox sağ olun. Gözəl də bu sualı mən də bir əlavə edeyim. Bu, çox sağ olun. Biz, mən indiyə kimi elə bir qadına rast gəlməmişəm ki, hələ onun yuxusunun çin çıxmadığına inansın. Mən indiyə kimi rast gəldiyim qadınların hamısı onların yuxusunun çin çıxdığına inanırlar. Hamısı. Bəli. Yəni istisna olmayıbdır. Hətta doğma bacım, yoldaşım da buna inanır. Düzdür. Yəni, bir çox insanlarda bu olur. Amma hər kəs elə bilir ki, tək özündə olur. Mən bir deyim, elə insana rast gəlməmişəm. Bax, Rusiyada, xaricdə, harada olsam da... Kənan bəy, üzr istəyirəm. Yəni, hər şeyin də bu qədər yuxuma girib çin olmağı, nə bilim, gedib oxuyacağım. Sizə icazənizlə izah edim də. Objektiv səbəblər var, objektiv səbəblər var və subyektiv səbəblər var. Subyektiv odur ki, sizə elə gəlir ki, həqiqətdir və siz gələcəyi görürsünüz. Amma indiyə kimi heç bir gələcəyi yoxlama ilə bağlı objektiv testlər heç biri, bir də deyirəm, aydın olsun deyə, təsdiq olunmayıbdır. Yəni, sizlə biz otursaq, sizin yuxuda gördüklərinizi yazsaq, sonra məhz dəqiqliklə yoxlasaq, eyni nəticə olmayacaq. Amma siz bugün deyə bilərsiniz ki, vallahi hər gün görürəm, hər şey olduğunu görmüşəm. Və bu cür ifadələrlə inanın ki, eyni ifadələrlə fəaliyyət göstərən falçılar da insanları bu cür inandırırlar ki, bax, mən də deyirəm, düz çıxır. Mən də deyirəm, həmişə düz çıxır. Bu cür sözlərlə, xanım, gələcəyi görmək bacarığı, yaxud hansısa bir qabaqçıdan görücülük bacarığı sübut olunmur. Sadəcə emosional çıxış olur. Vəssalam. Bu söz yığımından başqa bir şey deyil. Amma obyektiv qiymətləndirəndə ki, siz yuxuda gördüyünüzlə həyatda baş verənlər, bilirsiniz, bunu astroloqlar, sonra ekstrasenslər kimi müxtəlif adla fəaliyyət məşğul olan insanlar, onlar bunu danışırlar. Misal üçün, mən dünən Samirə xanıma dedim ki, mən bilirəm ki, siz bu gün iki stəkan çay içmişsiniz ən aşağısı. O dedi, siz dahisiz ki, Allahdan vergi verilib sizə. Dəhşət bir vergidir. Siz hardan bildiniz ki, məhz iki stəkan çay içmişəm mən bugün? Dedim, ona görə ki, üçüncüsünü hələ süzməmişəm mən. Üçüncünü süzdüm, dedim ki, indisə, məncə sizdə üç stəkan çay oldu, belə. Nə qədər də siz zəkalısınız, Kənan bəy, ona görə ki, bəyək iki stəkan idi, siz biriniz üzərindən sonra doğrudan da üç oldu. Bu, axı, böyük bir möcüzədir. Dedim, bu möcüzənin adı var, adı riyaziyyətdir. Barmaqla da saymaq olar, iki stəkandan sonra üçüncü idi bu. Yəni, siz zarafat kimi qəbul edə bilərsiniz, amma həqiqətən də insanlar bəzən başa düşmədiyi və ona subyektiv olaraq qəlbində emosional his bağışlayan hadisələr arasında hər hansı oxşarlıq tapanda onlara elə gəlir ki, məhz bu hadisə imiş. Ona görə istədiyiniz kitabı oxuya bilərsiniz. Bax, bir dənə bir belə psixoloqla belə eksperimentlər də keçirdilər. Mən sizə bu eksperimenti deyim, istəsəniz oynayarsınız, əyləncə üçün çox yaxşıdır. Amma inanc kimi tövsiyə eləmirəm ki, belə basit, batil inanclara bel bağlayasınız. Onlar heç vaxt ilahi inancla heç bir əlaqəsi yoxdur. Deməli, insanlar götürür, kitabı açırlar və deyirik ki, bax, sual verin, otururuz gənc psixologlar, deyirəm ki, siz sual verin, istədiyiniz sual verin, bir-birinizlə bağlı, öz gələcəyinizlə bağlı. Mən də bu kitabı açacağım, qələmi götürəcəm, göz bağlı, istənilən vərəqə açıram, istənilən nöqtəyə tıklayıram. Və orada nə söz çıxdısa, hansı cümləyə düşdüsə, təsadüf etdisə, göz bağlı. Deməli, o cümlə sizin sualınıza cavab imiş. Sizin gələcəyinizlə bağlı, bu məsələnin sualın cavabı ilə bağlı ən düzgün cavab budur. Və tələbələr birinci gülümsəyərək yanaşırlar, amma doğrudan da biz açırıq kitabı. İnsan sual verir ki, misal üçün də xanımla bəy atırıblar ki, bizim sevgimiz necə olacaq? Və biz kitabı açırıq, orada kitabda yazılıb ki, gecənin süpü, nə bilim, səhərə kimi qalmadı. Nəsə belə bir cümlə, mən deyirəm, sizin sevginiz səhərə kimi qalmayacaq, səhərə kimi siz ayrılacaqsınız. Eyni cümləni dedim, yəni orada yazılan cümləni təkrar etdim və sonra dedim ki, yəqin ki, bir-birinizdən, növbəti cümləni mən özüm uydurdum, bu mənim ehtimalımdır. Mənim ehtimal nəzəriyyə, analitik bacarığım imkan verir ki, mən onu deyim ki, yəqin ki, sizin bir-birinizdən ciddi sirləriniz var, onu indiyə kimi açmamışsınız, bu gecə açıqlayacaqsınız və ona görə münasibətinizdə son qoyulacaq. Onda bəy dönüb belə baxdı, xanıma dedi ki, sənin məndən sirrin var, elə sirrin var ki, diyaloq davam elədi. Diyaloq davam elədi və onlar doğrudan da bir-birinə başladılar bəzi etiraflar eləməyə.
Dedim indi danışmayın da, biz başka insanlar da var. Eyni eksperimenti mahnılarla da geçirdik. Biz o vaxtı Avropa Plus radiosu var idi, Sankt Peterburg'da. Biz onu radyonu qoşduq və dedim, gəlin biz indi bir növbəti bir eksperiment keçirək. Hər hansı sual verin, baxın dəqiq suala. Biri var ki, siz yuxudan nəsə görürsünüz, amma bilmirsiniz nə görəcəksiniz. Biri də var ki, siz konkret sual verirsiniz ki, bax bu sualın cavabı nədir? Xanım sual verir ki, ayın neçəsi mən Moskva şəhərinə gedəcəm və orada mahnı səslənir. Mahnı sözlərin arasında bir söz belə, növbəti hansı mahnı olacaqsa, mahnı sözləri sizin sualınızı cavab olacaq. Orada deyir ki, axşam 9:30-da və s. belə deyək, yəni qatarı gözləyirəm və s. Biz gülümsədik, dedi ki, bunu mən də bilirdim də, sən Sankt Peterburgdan Moskvaya nəyinə gedəcəksən ki, qatarla, axşam 9:30-da çıxan qatarla gedəcəksən. Deyir, yox, onu mən də bilirdim, amma mahnında bu necə səsləndi? Necə oldu ki, o mən bu sualı verəndən sonra bu mahnının sözlərində səsləndi? Yəni, dolayısıyla olaraq, hər hansı bir-iki sözün uyğun gəlməsi insanlara elə inanc yaradır ki, ətrafda hər baş verən hadisə sizin gələcəyinizlə əlaqəlidir və birbaşa məlumat verir. Amma bu, bir deyim, psixodelirik oyunlardır. O psixodelirik oyunlara insanlar inanandan sonra sayaqlama başlayır. İnsan həqiqətən də başlayır bunu abartmağa, şişirtməyə və başlayır sayaqlama o demək ki, heç bir əlaqəsi olmayan məntiqə çıxarılır. Ona görə tövsiyə edirəm ki, ayətə çıxalım. Belə şeyləri yəni qeyri-adi elm kimi ya da Allahdan vergi kimi qələmə verməyə çalışmayın. Bu subyektiv hisslərdir. Bəzi həssas insanlar, analitik insanlar intuitiv hiss edir ki, bax bu insanın nəsə problemi var, cizgilərindən və s. özü heç bəlkə də dərk eləmir, amma hiss edir. Və ona görə intuitiv yanaşaraq biraz da analitik bacarığı kömək edir. Hiss edir ki, nəsə ola bilər. Mən də bilirəm ki, pandemiya dövründə bəd xəbər gələcəkdir. Nə olacaq? Koronavirusdan kimsə ölməlidir də. Nəticədə gündə 48 nəfər ölürdüsə, biz də bilirdik ki, ola bilər ki, tanış çıxsın onların arasında. Amma biri var, siz bunu şuuru fikirləşirsiniz. Bir də var ki, siz ehtimal edirsiniz, ehtiyat edirsiniz və xəbər eşidəndə sizə elə gəlir ki, elə siz məhz bu xəbəri gözləyirdiniz. Elə deyil. Dəqiqlik belə metodlarda mövcud deyil. Elə bir dəqiqlik olsaydı, mən hansısa bir falçı doğrudan elə dəqiqlik olsaydı, mən onlardan gelib böyük məmnuniyyətlə, misal üçün, Bitcoin'in kursunu öyrənərdim və onunla milyonlar qazanardım. Yəni, yaxşı, Aytaç xanım, bu psixologiya aid olmayan sualdır. Bu ya batıl inançlara aid sualdır, ya da ki, insan buna özü inanırsa, üzr istəyirəm, həqiqətən bunu qeyri-adi bir fitri istedad kimi qəbul edirsə, bu artıq psixiatriya aiddir. Ya sayaqlamadır, ya da ki, mən bayaq qeyd elədiyim kimi, baxın, insan heç bir şübhəsi yoxdursa, bu başqadır. Ya da ki, Yəni, burada bunu vurgulamaq istəyirəm ki. Ya da ki, bu, mən bayaq qeyd edəyim ki, üzrəm, bu birinci deyim, bu psixologiya aid olmayan sualdır. Ona görə hamı bu sual verir. Ya da bayaq dediyim kimi, indiyə qədər heç bir xanımın, biz xanımlar deyirəm, çox daha çox inanırlar, yuxusun çin çıxmadığını mən rast gəlməmişim. Hamı buna inanır. Amma bunu qabartmağa, yaxud qeyri-adi bir fitri istədada məncə dəyişməyə verməm. Yəni, kənama üzr istəyirəm. Mən yəni, bu hansısa bir istedad kimi də soruşmadım. Yəni, gələcək, öncə görən kimi də yox. Aytaş xanım, sual psixologiya aid deyil, üzr istəyirəm. Yəni, görə hazırlandımı, nədənmi, onu soruşmaq istəyirdim ki, nəyə çox inanıram ki, yəni, bu qədər olur. Baxın, mən fikir olaraq bildirim. Aytaç xanım sadəcə olaraq başlıqda da vurguladım mən Kənan müəllim ki, səsim gedirmi Aytaç xanım? Bəli, bəli. Mən ona görə başlıqda da vurguladım ki, bu psixiatrik bir, yəni bir onların işi. Amma başlıqda vurguladım, amma belə bir şey deyim ki, həddən artıq bunu da vurguladım ki, həddən artıq həssas, emosional və həyatınızda ola bilsə o dönəmdə mütləq şəkildə hansısa bir travmanız olub, hansısa o situasiya sizə çox pis təsir eləyir, bu o zaman başlayır ki, insan şuuraltısıyla başlayır təmasda olur. Şuuraltıyla başlayır təmasda olanda bu istərsəniz elə bir ki, bir davranışı siz çox elədikdə o davranış sizi artıq belə, sizdən gözəl eləyən olmur da, belə deyək. Yəni, bu da ondan bağlıdır ki, siz şuur altınızla həddən artıq münasibətdəsiniz. Buyurun. Çox sağ olun cavab üçün. Sağ olun. Növbəti kiminsə sualı var idi, səhv etmirəmsə. Tək, növbəti sual. Növbəti sual Məltəm xanımın sualı var. Buyurun. Alo, axşamınız xeyir.
Axşamınız xeyir, Məltəxan. Üzrlü səbəblərdən kiçik, deyən qəzadan dolayı aça bilmirəm kameranı. Görüntüsüz danışıram. Amma sualım həm Gülnarə xanım sizədir, həm də Kənan bəy. Ola bilər ki, mövzuya aid olmadığına görə siz də cavablandıra biləsiniz. Deməli, məncə bu davranış problemidir. Ancaq mən yəni çözdükcə gedib dərinliyə çıxıram ki, bu məndə deyəsən uşaqlıqdan gəlir. Uşaqlıqda məndə belə bir şey var ki, məsələ, kimlənsə mənim hansısa bir mübahisəm yaranır. Mən onun cavabını, əslində kimisə cavabını verə biləcək biriyəm, amma yəni onun cavabını verməyi artıq görürəm ki, bacarmıram. İstəyirəm onun öhdəsindən gələ biləcək yaxınlarına müraciət edim. Yəni, bu nə ilə bağlıdır məndə? Ola bilər mövzuya aid deyil, amma yenə də yəni indi siz danışdıqca... Olaraq mən bunu vurğulayım ki, hər kəsə aydın olsun deyə. Mən psixoloq deyiləm ilkin olaraq. Hı-hı. Mən trenerəm və şəxsi inkişafla məşğulam. Yəni, burada Samira xanım da, amma mən psixoloq deyiləm. Sadəcə mən psixologiyam, bilməyim, resurslar. İnsanlarla işləyəndə biz məlumatım olmalı ki, bunun psixoloji bir durumda, onu da biz psixologa yönləndirək. Və işləyəndə psixologiya elə bir şeydir ki, marketoloqa da lazımdır. Əgər gözəl bir marketoloq olmaq istəyirsə, satışı bacarmaq istəyirsə, fərq eləmir. Adi tərkibə psixologiya bilməlidir. Burada nədən gedir? Əgər siz bir şey etmədikdən narahat olursunuzsa, həqiqətən bu sizin deməli, siz başa düşürsünüz ki, bu mən istədiyim bir yanaşma deyil. Özümə qarşı olan münasibət, ətrafdan gördüyüm özümə qarşı olan münasibət mənim xarakterimlə, dəyərlərimlə üst-üstə düşmür. Bu zaman insanda düşüncə formalaşır. Yəni, mən ətrafın gözündə necə oldum, mənim haqqımda ətraf necə düşünür. Bu suallar rahat eləyəndə, bu zaman biz keçirik texnikalara. Hansı ki, insanda elə bir texnikalar olmalı ki, biz bunu örgütləyik. İnsan özünü tanıyır. İnsan və ətrafda olan insanların xarakterini tanıyır. Əgər siz qarşıda olan insan xarakterinə görə davranarsınızsa, o zaman inandırım ki, heç bir şeydə sizin o əminsizlik duyğusu içərisində olmazsınız. Və yaxud siz gizli idarə etməni bilsəz, manipülasiya etməsəz, gizli idarə etmə təlimi var ki, hansı ki biz insanlara sualları başqa şəkildə qoymağı və sualı dedikdə, biz şuurunu genişləndirmək üçün başqa bir şəkildə deyirsiniz. Məsəl üçün, belə bir biri var ki, insanlar hər kəs deyir ki, çox sağ olun, düzdür. Biz amma insanlara minnətdaram, təşəkkür edirəm və yaxud da ki, bunun başqa olmayan alternativlər. Məsələn, bir sözü götürürük, ta ki, münasibətlər mən özümü sevdim, gözəl bir münasibət istəyirəm. Bu bir sual götürür, düzdür. Və bunu götürdüz kitabda, adi kitabı açanda bir sual götürür. Mən özümə qarşı gözəl bir münasibət istəyirəm. Bunun davamını necə gətirərsiniz? Başlayın o cümləni özünüzdə çox gözəl bir texnikadır. Həm dil qəlibini insan artırır, həm düşüncəsində başqa insanlardan fərqli olursunuz. Həm də ki, başqa insanlar sizlə danışanda görür qarşısındakı heç də adi bir danışığa sahib olan xanım deyil. Yəni, sizin istər-istəməz dil qəlibiniz dəyişir və onu o şəkildə şəkilləndirirsiniz, davamlı siz gətirin. Nə qədər cümlələr qısa qanifdirsə, insan özgüvən əksikliyini göstərir. Yəni, tez deyim qaçın. Amma siz nə qədər uzun, çox uzundan o beyni yorur. Amma siz əsas hissəni danışırsınız. Ünsiyyət necə qurulur? Başlanğıcı var, əsas hissəsi var, sonluğu var. Əgər siz bunu bilərsinizsə, o zaman rahat şəkildə raporta girmiş olarsınız insanlarla. O zaman da sizi və narahat eləməyəcək ki, burada yəni mən bu sözü kaş deyərdim. Əgər siz sözünüzü harda susmağı, harda danışmağı, harda necə danışmağı bilərsinizsə, hər şeydə qalib olan tərəf siz olacaqsınız zaten. Aydın da, çox sağ olun. Sağ olun. Gülnar xanım, üzr istəyirəm, burada sual soruşurlar, mən səsləndirim. Yuxuların, Freudin kitabı ilə bağlı, yuxuların yozulması kitabı var, yetərincə maraqlı metodikadır və yuxunun gizli mesajını, şuuraltıdan sizə ötürdüyü mesajını analiz etmək üçün o kitab kömək eləyə bilər. Buyurun. Bəli. Yəni, o çox gözəl bir kitabdır, hər kəsə tövsiyə edirəm ki, oxusun. Ondan sonra belə yuxuları fərq edir. Yuxu yozmaların elmi tərəfi var. Ona görə bunu çizdirəm. Bəzi insanlar inanc tərəfi var, subyektiv tərəfləri var. Və var təbii ki, eyni zamanda tam belə həddindən çox insan, əgər sərt inanclara bağlanırsa, insan heç bir şübhəsi yoxdursa öz yuxularının
bir də gələcəklə bağlı birbaşa əlaqəsi olması, bu artıq sayaqlamadır, yəni böyük ehtimalla insan təhlükəlidir. Özünün həyatda dərk etməsi ilə bağlı, mən psixologiyada var, kognitiv terapiya, hansı ki, düşüncə ilə bağlıdır. Mən məsələn, hər kəsə tövsiyə edərdim ki, psixologlar üçün lazım deyil tək o. Hər bir insan üçün lazım olan bir təlim var ki, o da kognitiv terapiyadır. Əgər o terapiyanı insan örgənsə, həm münasibətlərini gözəl başa düşəcək, həm indikə bilirsiniz ki, sürətli bir nəticə almaq üçün kognitiv terapiyanın özü də çox gözəl bir texnikadır. Yəni, o təlimlərə qatılsa xanımlar çox gözəl olar. Özünü dərk üçün çox gözəl bir şeydir. Yəni, bilir ki, nədən qaynaqlanır. Günah xanım, eyni zamanda biraz bu mövzu ilə bağlı biraz əhləncəli olsun deyən. Bir cavan oğlan doğrudan da yuxusunun həqiqətən reallaşdığını düşünürdü və təbii ki, hər dəfə oxşarlıq görürdü və oxşarlıqlar çox kiçik hadisələrlə bağlı idi. Misal üçün, səhər yeməyinə nə yiyəcəyinlə bağlı çox doğruluqdur, uyğunluq həddindən çox doğru olurdu. Ona görə ki, təsadüflər gündə tanıdığı təsadüflər idi. Sonra rast gələcək, ilkin qapıdan çıxaman kimi rast gələcək və s. Belə oxşarlıq o qədər çox olurdu ki, insan günün birində yuxuda gördü ki, onun qonşusu onun itini öldürür və ondan sonra gəlir evə, başlayır onun ailəsini öldürməyə. Yuxudan ayılan kimi dərhal bıçağı götürür, gedir qonşusunu bıçaqlamağa ki, niyə? Qatili dayandırmaq məqsədilə. Onu həbs eləyəndə soruşurlar ki, bəs axı siz gördünüz yuxuydu axıdır. Mənim yuxularım onsuz da çin çıxırdı. Mən onu öldürməsəydim, siz başa düşmürsünüz, o mənim ailəmi öldürəcəkdi. Və bu məqamda psixologları çağırırlar, psixiatrları çağırırlar ki, bu insan yuxuda gördüyünə inanır. Onun psixiki xəstəlik haqqında diaqnozunu yaza bilmirlər. Yalnız şəxsiyyət pozulması yazdılar. Səyaxlama Bredovo rastrostri için səyaxlama şəxsiyyət pozulması yazdılar. Amma oğlan həmənki psixiatra qulağına pıçıldır ki, bəs siz həqiqətən bilsəydiniz ki, o doğrudan sizin ailənizi öldürəcək, neyini yərdiniz? Psixiatr dərdi içində qaldı belə. Başa düşürsünüz, mən həqiqətən gələcəyi görürdüm. Ona görə bu gələcəklə bağlı zarafatlar biraz təhlükəli zarafatlardır. İnsan həqiqətən də gələcəklə bağlı bədbəxt hadisələr görürsə və özü ona inanırsa, çox vaxtı çalışır o hadisələrin qarşısını almağa. Və qarşısını alandan sonra soruşurlar ki, sən hardan bilirsən ki, bu hadisə olmalıydı, sən qarşısını aldın. Bəlkə heç olası deyildi. Ona görə cinayət törədməyə təkan edən belə fikirlər psixiatriyada tez-tez rast gəlir. İndi üzr istəyirəm, növbəti sual Arzu xanımın sualı var. Arzu xanım Əliyeva. Zəhmət olmasa. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, Arzu xanım. Mənim də sualım biraz gələcəklə bağlıdır. Yəni ki, mən isə gələcək boş görürəm. Nə mənada? Yəni, bugün qərar verirəm ki, hə, tamam, bugün başlayıram. Bugün işlərimi qaydasına qoyuram, plan qururam, işləyirəm, hazırlayıram və deyirəm ki, hə, bugün duracam, başlayacam və gün başlayır dünənki gün. Elə bir hər günüm dünənki gündür və heç cürə o sıfırdan bir addım irəli gedə bilmirəm. Yəni, yaxşı. Buna deyirik ki, davranışımı dəyişmək üçün nə isə dəyişməliyəm. Arzu xanım, belə bir şey var. Bəyək biz dedik axı, ola bilsin ki, biz sizin xarakterimizi görməsək. Məsələn, depresiv kədər xarakteri insanlar var ki, onlar həddən artıq həyata tutma bilmirlər. Gəlir-gəlir bir hədəfə çatır, anidən tutaq ki, gözəl bir şey olacaq, çıxır gedir. Yəni, bir vəzifə verəcəklər, oxuyur, əziyyət çəkir, vəzifə anı gələndə durur, işlə ərzəsini yazır, çıxır gedir. Olub. Bəli. Yəni, belə bir şey. Son anda vazgeçirəm. Çünki səs tonumuzdan haradasa ona bənzətdim, bu baxımdan deyirəm. Burada artıq gedir ki, siz xarakter olaraq özünüzü tanıdanda artıq durum insan bilir ki, bu mənim xarakterimdir. Mən neqativlərdən, biz xarakterə belə bir şey deyirik də, yəni Məcnun Leylini əzab çəkmək üçün sevdi. Və sizin xarakteri elə bir ki, elə bir xarakter götürürük. Və burada artıq xarakterin üzərinə elə bir başqa komponentlər yükləməliyik ki, liderlik xüsusiyyəti, sözünü demək, qətiyyətlilik, iddialıq, hədəf meyillilik, cəzalandırma hətta. Yəni, burada artıq sizi bu komponentlər olandan sonra siz bunu şuuru şəkildə eləmiş olursunuz. Amma bu anda şuuru şəkildə eləmiş olmursunuz. Biz siz nədən asılsınız? Hisslərdən və instinktdən. Burada artıq nədən gedir? İstinkt çıxır ortalığa, his çıxır ortalığa.
onun təsirinə düşürsüz, o təsirlə qərar verirsiniz. Məntiq səviyyəsi düşür aşağı, şuur altına işləyirsiniz. Yəni, bəlkə məndə, bəlkələrin üzərində qursa, amma bəlkələr deyiləsi bir şey yoxdur. Və insan gələcək, elə xarakterlər var, məsələn, onlar gələcəyə yönəli xarakterdir, gələcəklə işləyirlər. Onlar bugün hətta nə, paltarı belə alanda deyir ki, mən filan vaxtı toya gedərəm, bəlkə dəvətnamə gələr, ora geyinərəm. Əsl bu paltar mənə xoşuma gəlir, indi gördüm, alıram. Amma elə xarakterlər var ki, mən bu hara geyinəcəm, toya getmirəm, tutaq ki, bir şey, kəşənliyə getmirəm, so, öz resurslarına neyinə də bariyer qoydu. Bu zaman mən... şey yol odur ki, özünüzün birinci xarakter olaraq özünüzü tanımalısınız ki, mən hansı xarakterəm, mənim hansı dəyərlərim var, dəyərlərinizi analiz eləməlisiniz, hansı dəyərləriniz var. Məsələn, sizi qıcıqlandıran nədir, sizin üçün vacib olan nədir? Və onu tapmalıyıq biz həyatda ki, vacib olan nədir? Siz ona bütün hədəflər ona istiqamətlənməlidir. Əgər siz məqsədli şəkildə bunu eləmirsinizsə, təbii ki, motivasiyanız olmayacaq da sizin. Bilirsiniz necədir? Motivasiya da yəni çox qısa bir müddət alır. Yəni bir işi başlayıram, motivasiya çox qısa gedir və qırılır. Yəni heç nə çatmır. Bir resim olmalıdır ki, məsəl üçün belə bir şey deyək də, o gün bir bəy var, tanımış aktyorlardan da, biz də təlim mərkəzində də. Ani sual verir ki, Günay xan, mən siqareti tərk edə bilmirəm, 3 ay tutaq ki, çəkirəm. Sonradan deyir ki, məsələn, dayanır. Amma 3 ay davam eləyirəmsə, deməli, tərk edə bilərəm. Deyirəm, bəli, sizin amma bunu hansan da çəkirsiniz? Tək olanda, özünüzü yalqız hiss eləyəndə, hansısa maliyyə probleminiz olanda, düzdür, deyir, bəli. Deyirəm, gəlin, baxaq, onu atmaq üçün sizin deməli, başqa birisi sizə neməliyik, maraq verməliyik. Ya sizin həyatınızda bir qadın olmalıdır ki, onların vaxtınızı keçirdəsiniz, siqaret yadınıza düşməyə, ailəviz olmalıdır ki, uşaqlara başınız qarışa, o siqaret yadınıza düşməyə, və yaxud sağlamlıq sizin üçün çox önəmli olmalıdır ki, siqareti tərk edəsiniz, və yaxud dini dəyərləriniz olmalıdır ki, sağlamlıq baxımından özünüzə rəva bilməyəsiniz. Əgər bir şey yoxdursa, yəni belə bir şey deyək, mən yeməyi gördüm, aha, mən yemək üçün yedim, təbii ki, mən kökələcəm. Amma mən qıvamını biləndə ki, mən sabah cəmiyyətə çıxıram, mən bunu nə qədər yeyə bilərəm? Axşam mədəm ağrımasa, sonra da gedib pul verib idmana qaçmayayım və nə bilim, nələrdən istifadə eləməyim, mən özümü kontrolda saxlamalıyım. Bunun üçün insan mütləq özünü tanımalıdır, nə olur olsun tanımalıdır. Mən hər bir şey psixoloji bir problemə bağlayan insan deyiləm, çünki əvvəl heç psixologiya olmayıb, amma özünü dərk həmişə olub. Güclü insanlar o insanlardırlar ki, həmişə özlərinin fərqinə varıblar. Əgər siz bugünkü gündə özünüzə qeydlər aparmalısınız, mənim zəif tərəflərim nədir, güclü tərəfim nədir? Bir də həyatınızda bir insan olmalı ki, siz ona baxıb örnək götürməz, modelləşdirməz sözlərinizdə. Yaxşı əzizim. Çox sağ ol, təşəkkür edirəm. Növbəti sual Dilara xanımın sualdır. Buyurun Dilara xanım. Axşamınız xeyir, hər ikinizi salamlayıram. Mən Gülnarə xanıma soruşmaq istəyirəm ki, yəni insan, məsələn, tutalım, deyirik, мы впускаем вселенная, а она возвращает к нам. Belə bir şeylər həqiqətdirmi? Yəni biz ağzımızdan çıxardırıq, bəzən məndə bəzən olur, necə? Məsələn, deyirəm ki, kaş filan kəsi görə biləydim. Bəzən deyirəm ki, birdən o insan qabağıma çıxır. Deyirəm, kaş deyəydim ki, bir sumka pul tapa biləydim, sumkanı qarşıma qullayaydılar. Yəni, belə bir şeylər. Burada belə bir söz deyim. Siz dolları qəbul eləməyə hələ düşüncəviz hazır deyil. Amma o insanı görməyə də mən hələ düşüncəviz hazırdır. Əgər bizim həyatımızda maliyyə bir tərəfimiz olsun, məsəl üçün birdən görürsünüz ki, o dediyimiz kimi bir xanım bir insanı sevə bilir, gedir ayrılır, yenə gedir ikinci dəfə eyni insandan yapışır. Eyni insan, eyni ilə eyni insan. Yəni bunu görür həyatımızda. Bu nədən irəlidir? Mən əgər düşüncəmi hələ fərqinə varmıqsa, mən dəyişdə bilmirəm. Bu, bilirsiniz nəyə oxşur? O idman daroşqaları olur. Qaçırsan, bir yerdə qaçırsan. Orada da arıqlayırsan, amma bir yerdə qaçırsan. Fərqliliklər olmur həyatında. Baxın, bu zaman artıq biz nə edirik? Biz nəyə hazırıqsa,
mən düşüncəmdə nəyi mən bacarıramsa, mən təbii ki, ona vurğulanacağım. Bugünkü gündə, məsələn, xanım var ki, mənim yanıma gəlib, deyir, Günlər xanım, bir xanım vardı, onu Məkkəyə ziyarətə göndərdim. Zəng eləyib ağlayalım ki, və pulu itirmişəm burada. Deyirəm, çünki o hazır, deyir, axı o çox istəyirdi. Deyirəm, o hazır deyildi ona. Çünki o onu hələ, siz onu tam rahatlaşdırmalıydınız, örgətməliydiniz, o pula qarşı münasibəti bilməliydi. Siz onu göndərmiş, bəli, o Məkkəyə hazırdır. Amma Məkkəyə getmək üçün siz ona haqqa verdiyiniz qanararı, o nə qədər əlində bu qədər pul daşımayıb. Təbii ki, onu itirəcək. Bugünkü gündə də bizim həyatımızda olan bir şeyləri itirməyimiz və qazanmağımız bizim özümüzü nəyə hazır və layiq bilməyimizlə bağlıdır. Əgər bugünkü gündə mən özümü nəyəsə layiq bilmirəmsə, o şey təbii ki, mənə gəlməyəcək. Amma mən ona hazıramsa, siz bugün gəlib mənim qapımı döyəcəksiniz ki, Günara xanım, mən sizə gözəl bir iş təklif eləmək istəyirəm. Çünki sizin beyninizdə avtomatik əgər model olaraq rəhbər pozisiyasında mənəmsə və yaxud da bugünkü gündə görürsünüz nə qədər spikerlər var. Biz bu qədər insanların, bu qədər spikerlər arasından kimisə seçməyi onun beynində olan modellə bağlıdır. Siz artıq burada düşünəcəksiniz ki, məni dəyişə bilən insan Günara Tağıyev olacaq və yaxud da ki, növbəti bir spikerlər olacaq. Siz o insanlara gedəcəksiniz. Bu da sizin həyatınız. Onunla necə işləmək olar ki, məsələn, mən neçə vaxtı, indi özümdən yenə götürüm, neçə vaxtı, məsələn, köçmək istəyirəm, başqa bir şəhərdə yaşamaq istəyirəm. Bəli. Heç cürə, yəni deyirəm, bu işimi də görüm burada, bu işimi də görüm. O necə o? Afən, gəlin belə eləyək. Belə bir şey, məsələn, mən xaricdə xanımlar olur ki, onlayınla, onlarla dərs deyirəm. Və biz baxırıq ki, xanım var idi, deyirdi, mənim işlərim alınmır. Və mən gedirəm, alınmır, həkimdir. Məndə niyə alınmır? Biz ona işlədik ki, yaxşı, ona niyə alınmır? Çünki o, övladını hələ evdə qoyur. O işi istəyir. Amma övladını qoyub gedə bilmir. Bugün biz baxmalıyıq, sizi buradasa getmək istəyirsiniz. İnsanlar əhatəvi tutaq hissi bezdirib, siz qaçmaq istəyirsiniz. Amma bir o tərəfdən də yaxınlarımızı buraxmaq istəmirik. Çünki onların həyatında bir önəm daşıyırıq. Biz o zaman ya onu rahatlamalıyıq, özümüzdən yavaş-yavaş insanları tərcid eləməliyik ki, onlar bizsiz yaşamağı öyrənsə. Bu zamanda mənim özüm də onlardan yavaş-yavaş məsafələri dayandırmalıyam ki, uzaqda olanda necə ola bilər? Əgər bugün mənə zəng gəlir ki, tez qaç, mən qaça-qaça gedirəmsə, ay sən neyin yərəmsə, eşidirəmsə, təbii ki, mən o zaman deyəcəm, mən orada olanda mənsiz neyin eləyəcəklər. Amma onu bilin ki, hər kəs hər zaman hər şey eləyə bilir. Özünüzə baxın, görün sizin üçün vacib olan. Əvəz olunmayan insan yoxdur. Təbii ki. Yəni, əvəzdən də əvəz siz əvəz olunmayacaqsınız. Təbii ki. Amma örgəşdirəcəksiniz insanları. Sizsiz yaşamağa. Bu nədir? Valideyn biri var ki, övladını hər bir şeydə kontrol edir. Bir də var ki, ona balıq tutmağı örgədir. Bugün mən hər zaman çalışan insanlar nə olur olsun, dilənçiliyə və yaltaqlığa örgətməyin. Onlara elə bir resurs verin ki, hər zaman ayaqlarının üzərində dayana bilsinlər. Sizsiz düşünə bilsinlər. Sizsiz özlərini kontrol eləsinlər, idarə eləsinlər. Cəmiyyətə şəxsiyyət olaraq adaptasiya oluna bilsinlər. Önəmli olan budur. Onu heç cürə elətdirə bilmirəm. Məsələn, harasa aparıram uşağı, deyirəm ki, hansı ayaqqabını sənin üçün alıb. Deyir, bilmirəm, hansını istəyirsən al. Bax, o qədər heç cür örgədə bilmirəm bunu. Bax, hər dəfə siz vermişsiniz axı ona görə. Onun üçün də hizyama, baxın, biz siz nəyə deyir, ev birdən-birə indi düşməliyiz, götürüblər, hansı bir vəzifə veriblər, nazir vəzifəsi, idarə edə biləcəksiniz, xeyr. Amma siz birinci nazirliyin içərisindən yavaş-yavaş gitsəz, kağız kürlü işi görsəz, biraz hansısa bir dokument işindən, ora-bura yavaş-yavaş bizdən nazir çıxacaq. Mümkün deyil olmasın. Təşəkkür edirəm, Allah razı olsun. Çox sağ olun. Günlər xanım, yorulmamışsınızsa bir neçə dənə sual qoşun mu? Bəli, buyurun. Siz nə zaman yoruldunuz, biliriz ki, yəni biz qalan sualları saxlaya bilərik sonra. Yorulmaq deyil də, mən çağırsalar gedə bilərəm uzaq başı orada. Oldu. Allah saxlasın. Deməli, Nigar xanım Məhərrəmova. Nigar xanım sualı var idi. Axşamınız xeyir. Mənim ikinci dənə sualım olacaq. Ola verim, yəni iki dənə çox az sualdır.
Belə deyim də, siz demişdiniz, yəni bir insanda inam olmalıdır onun düzəlməsi üçün. Qarşımızdakı insanda inam hissini necə stimul verə bilər ki, onda yaransın? Yəni, əsas budur. Bir də demişdiniz ki, empatiya qurmaq lazımdır. Bu empatiyanın sempatiyaya dönüşməməsi üçün nə etmək lazımdır? Və yaxud da sempatiyaya dönüşməsini... Empatiyaya dönüşməsi. Birincisi, biz baxırıq ki, biz empatiya mənə... Biri var ki, sizə, götürək mənə sizə, kişilərin simpatiyası ola bilər. Amma simpatiya artıq başqa bir münasibətləri yaradır. Empatiya odur ki, məsələn, adi bir insan deyə bilər, bunları xam çay içirsiniz, yemək yeyirsiniz. Biz ona oturub danışırıq. O dərdləşə bilər, söhbətləşə bilər, kariyer haqqında danışa bilər. Bu empatiyadır. Simpatiya artıq odur ki, bu mənə qadınsal olaraq görür. O bütün hislərini və duyğularını neynir artıq? Psixologa yönləndirir. Əgər psixolog burada qarşı tərəfi görürsünüz, o qədər psixologlar, bəylər gəlir, top psixologa bəzi bir şeylərdə gündəm olur da vurulur. Burada psixologun davranışlarına nasıldır? Əgər psixolog birinci psixolog olaraq davrana bilmirsə, harada məsafəsini qoyacağını bilmirsə, empatiya göstərməlidir psixolog. Amma... Özünə qarşı proyeksiya hissi elətdirməli deyil. Proyeksiya nədir? Mən duyğularım var, sevmək kimi bir ehtiyacım var. Əgər mən görürəm qarşımdakı qadın çox seksual davranışlar eləyir, çox gözəl görsənir, qadınsallığını qoyur, mənə manipulyasiyayla danışır, naz qəmzi oturursa, təbii ki, mənim olan hissim ona proyeksiya olunacaq. Bundan gelir. Burada artıq sizin yanaşmanızdan asıldır. Yəni, bugünkü gündə hər kəs sizə valih ola bilər dediyimiz kimi. Amma insan sizə aşıq olmalı deyil. İnsan, məsələn, qadınlar var da, görürsünüz, həddən ortaq sevir. Əgər onlar məni sevsə, məndən əgər məsafə qoymazsam mən onlarla, mən onları idarə eləyə bilməyəcəm, inkişaf elətdirə bilməyəcəm. Mən onların olacağım padruqa. Onlar mənim yanımda istədiyi kimi güləcək, istədiyi kimi danışacaq, istədiyi sözləri deyəcək, mənə təklif eləyəcəklər, gən gedək ora, gən gedək bura, başa düşürsünüz. Onda mənim iş effektliyim aşağı düşəcək. Mən burada empati ilə davranıram, onların hisslərini başa düşürəm, korreks eləyirəm, danışırıq da, bəzən gülümsəyirik də. Amma mən bilirəm ki, harada məsafəm hara qədər olmalıdır. İnsan o məsafəni qoya bilməli. Bu da insanın obrazından, üslubuna, danışığına, jesti ilə, ən əsası elmi ilə əsaslanır ki, elm olmalıdır. Qaldı inam hissinə. İnam hissi hər kəsdə inam var. Biz nəyi eləyiriksə, bu inamla bağlıdır. Əgər biz yaşayırıqsa, hansanda yaşamaq olur. İnam bitir. Və hətta xəstə olan insanlar, xəstə deməyim, hansısa bir nədənsə əziyyət çəkən insanlar var. Onların səbəbində inam var. Nə inamı var? Mən bugün təsəvvür edin ki, bir insan xərçəngdən əziyyət çəkir. Onun hansı inamı var? Mən xərçəngdən əziyyət çəkəndən sonra anam başlayıb mənə diqqət göstərəcək, həyat yoldaşı mənə xarici gəzdirəcək, ətrafda hamı başlayacaq, ürəyin nə istəyir? Və yaxud mənə əvvəl ay qızdır, mənə nə isə elə deyirdilərsə, indi mənə tutaq ki, incə davranacaqlar ki, biz sənə nə eləyək? Bax, bu inamla bağlıdır. Ən təhlükəli bir şeylərdən biridir həm də inam. Əgər neqativ bir şeylə işlənilərsə inam, o zaman yəni onun inancı inancdan yaranır da inam. Atmalıyıq şübhəyə. İnam olma. Bugün cənnətə düşmə inamı olmasa heç kim namaz qılmaz, düzdür? Yəni onun şeydir. Yəni bir insanın gün ərzində 5 dəfə namaz qılmasını təsəvvür edin ki, inam görür nə qədər güclüdürsə insan ibadət edir. Bu da başqa bir şeylərdədir. Bugün mən yaxşı psixoloq olmaq istəyirəmsə, deməli, mən 5 ilimi verməliyəm, öyrənirəm ki, mən nəticədə yaxşı psixoloq olum. Bu inam insanı nə edir? Bir insan 11 il oxur ki, universitetə daxil olsun. Bu nədir? İnamdır. Onun inam da inamdan sonra başqa bir inamdan qoyun. İnamdan başqa bir inam yaradılmalıdır ki, insan daha çox hədəf meyilli olsun. Əgər inamdan inam doğmursa insanda, insanlar hədəf meyilli olur. O zaman dediyimiz kimi depresiyadan da başlayır. İnsan yaşadıqlarına deyil də yaşayabilmədiklərinə görə təəssüflənir. Və kədər emosiyası hansı ki, keçmiş zamanda da dediyimiz kimi başlayır, emosiyalarda birdən-birə yaranır. Hansısa bir itki baş verir, sonra ağrı yaranır, sonra təəssüflənmə olur, sonra kədər emosiyası olur. İnsan fərqinə var, təəssüflənir ki, kəşqlər oradadır, babullar olmalıdır həyatımda. Yəni, mən məsquma görə soruşmuşdum sizdən ki, bu neqativ inamları, düşüncələri, biz özümüz də öz fikirlərimizi dəyişdik. Qarşı tərəfə
fikirləri dəyişiklər məncə. Bəli, effektiv olmadığını atmalısınız da, real şəkildə atmalısınız. Düşünməlisiniz ki, əgər bu məndə varsa, bu mənə yaxşı bir təsir eləməyəcək. Özünüzü atmalısınız şübhəyə. Atmaq şübhəyə nədir? Mənə tutaq ki, deyirlər ki, belə bir inam yarada bilərlər sizdən ki, get falan kəsə bənzə, o daha uğurludur. Siz özünüzə baxırsınız ona, baxırsınız dəyərləriniz üst-üstə düşmür, amma bəli, o yaxşı pul qazanır. Siz özünüzə şübhə atırsınız ki, mən ədalətli olacam, dürüst olacam, amma yaxşı da pul qazanacam. Heç də kimsə haqqına girməyinə, ədalətsiz olmağına insan varlanmır. Bu yanlış bir düşüncədir. İnsan əgər dürüstsə, istiqaməti varsa, özünə əmindirsə, burada da yaxşı qazanır. Və siz başlayacaqsınız model olaraq, özünüzü o şəxsiyyət olaraq yetişdirəcəksiniz. İnam sizdə belə formalaşacaq. Və kimsə nəyəsə deyirsə, əzizim, siz özünüzdə bunu analiz eləməlisiniz ki, bu sizə dedikləri effektivdirmi? Məsələn, bəzən bizə bir sözü deyəndə gərəksizlik duyğusu, faydasızlıq duyğusu, köməksizlik duyğusu yaradırlar. Bu da çox ağır bir texnikalardır, hansı ki, insan təsirə salmaq üçün buna bizə eləyir. Ən əsası da bunu bizə həmişə yaxınlarımız eləyir. Çox təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun. Buyurun. Növbəti sual verəm. Növbəti sual Aygün. Aygün xanım Muradlı. Bir də özür istəyirəm. Buyurun. Yani, sonuncu sual olsa olar mı? Bəli, gəlin, axırıncı sual Aygün xanım, siz sualınızı verin və daha çox uşağı gözlətməyə, yoxsa günaha bataraq. Axşamınız xeyir olsun. Mən elə bil ki, gecə yatanda, yatdığım halda ətrafda olan bütün səsləri eşidirəm. Hətta pıçıltıla danışan, yanımda kimsə keçsə, sakitcə ayılıram. Hiss edirəm ki, kimsə keçdi, ayılıb baxıram. Bu nə ilə əlaqəli olar? Üzr hesab eləyəm. Bu burada dediyimiz kimi bir psixiatrist kimi bir durum da ola bilər. Gülnara xanım, Gülnara xanım, icazə verin bu sualı mən cavab verim. Siz də Təbriz bəyə təşəkkür edirəm ki, çox gözəl manipulyativ səhnə yaratdı. Bəli, təsir. Göstərdi. Biz tamam diqqətli uşaqdaydı və Təbriz müəllimdəydi. Sual da yuxu pozulmalarla bağlıdır. Bu yuxu pozulmaları coach üçün o qədər də yəni fokuslaşmış deyil. Mən sizə böyük təşəkkürümü bildirirəm, minnətdarımı bildirirəm və Təbriz bəyə də çox təşəkkür edirəm ki, bu saatlarda o gözəl körpənizə diqqət yetirdi. Baxmayaraq ki, anasız heç bir körpə bir saatdan çox otura bilmir, amma çox sağ olun. Təbriz müəllimi var idi, Kənan müəllim. Burada başqa adam. Yox, bilirəm ki, Təbriz müəllim mənim kimi də çox empatik və çox empatik və istiqanlı Təbriz bəy sizdən qabaq çıxış eləmişdi və hələ ki belə deyək onun rekordlarını hələ vuran olmayıbdı. Ən çox saylı tədbirləri keçirən spikerlər yəqin ki birinci Təbriz müəllim idi. Səhv eləmirəmsə Azərbaycanda 600-dən çox insanı bir yerə kütlək olaraq keçirmişdi. Yoxsa daha çox idi? Çox olardı. 1500. 1500. rekord saylı tədbiri spiker olaraq keçirən psixolog olmasa da, yəni psixologiya üzrə həm mövzulardan biri idi. Ona görə çox təşəkkürümü bildirirəm, minnətdarımı bildirirəm. Ayrıca yuxu pozulmalarına bağlı xanıma da bir balaca istiqamət verirəm. Xanım, əgər siz həssas yatırsınızsa, bu çox vaxtda depressiya əlamətləridir. Bunlar somatik simptomlar deyilər. Bu emosional intellektlə və şəxsi inkişafla, mənəvi dəyərlərlə sırf birbaşa əlaqəli deyil. Ona görə növbəti mövzularda da bizdə psixiatrlar, özümüzün psixiatrlar olmayacaq, yox, psixoterapevt və psixoloqlar olacaq. Ona görə belə sualları çalışın ki, mövzu ilə bağlı öncədən bizim profildəki spikerlərin mövzusuna baxın, o mövzuya yaxın sualları çoxması verin ki, spikerdə sıxıntı hiss eləməsin və yəni daha onun sahəsinə yaxın olsun, onun fəaliyyətinə. Bax, münasibətlər problemidir, şəxsi inkişafdır, özgüvən problemidir və yaxud özünüzü kariyeranız qurmaq üçün, özünüzü həyatda tapmaq üçün suallarınız varsa və bu bir çox o mövzularda da eyni zamanda NLP sahəsi üzrə texnikalar öyrənmək üçün də CIBS təlim mərkəzində eyni zamanda Qadın İnkişaf Klubunun səhifəsində də Gülnara xanımın şəxsi səhifəsi Qadın İnkişaf Klubu adlanır. Yəni bununla artıq hər şey aydındır. Və ona görə də siz bu suallarla bağlı
Kimler ki bu suallarını bugün verə bilmədi, amma bu mövzuyla bağlı çox maraqlanır, bu sahə ilə çox maraqlanır. Əsasən də şəxsi inkişafla, özünün inkişafı ilə bağlı, münasibətlərinin inkişafı ilə bağlı, münasibətlərdə tək yox, karyerada eyni zamanda inkişaf etmək istəyən insanlar birbaşa Gülnara xanımın səhifəsində yaza bilərsiniz. Çalışacaq sizə maksimum uyğun istiqamətdə yönləndirsin və bu forum çərçivəsində daha geniş məlumat verəcək. Güzel münasibət üçün minnətdaram. Xanımlar uğurlar, nailiyyətlər arzu edirəm. Və bir şey demək istəyirəm. Sizlər çox dəyərlisiniz və dəyərimizi bilin. Sağ olun. Nə olur olsun, inkişaf həmişə insanı şıxlı yola aparır. Maksimum dərəcədə Kənan müəllimdən faydalanır. Təşəkkür edirəm ki, Kənan müəllim, bizə yeni bir xanımları tanış elədiniz. Və haradasa ola bilsin ki, biraz gərginlik olur, narahatlıq olur. Biraz səhər tezlərindən təsəvvür edin ki, işləyən təlimlər və uşaq da artıq burada. Günlər xanım. Ona görə... Nə amma suallar olarsa, nə mövzu olarsa, böyük məmniyyətlə Qadın İnkişaf Mərkəzində hər kəsi cavablandıracağım. Təşəkkür edirəm. Sizin kimi işgüzar, eyni zamanda təhsillə məşğul olan, eyni zamanda ünsiyyətlə məşğul olan, ictimai fəaliyyətlə məşğul olan xanımlar həqiqətən də fəxrimizdir, dostlarımızdır və biz də özlərimizdən gələn nə eləyə biləriksə sizin üçün eləmək hər zaman hazırıq. Çox sağ olun. Samirə xanıma salamlar, o bir candır. Sağ olun, sağ olun. Hörmətli izləyicilər, əziz dostlar, belə forumumuzun növbəti günü yekunlaşdıracaq bugünkü dərsimizi, məşğələmizi. Sabada və digər günlərdə saat 12-də biz həmişə Instagram səhifəmizdə həmin günün spikeri ilə bir yarım saatlıq intervyu keçirdik. Ona görə qatılın Instagramda birbaşa belə deyək, tanışdıqla, mütəxəssislə bağlı tanışdıqla və xahiş edirəm ki, Instagram səhifəsində cədvələ baxın. Hansı gün, hansı mütəxəssis çıxış eləyəcəksə, o sahə üzrə öncədən maraqlana bilərsiniz, yaxud o sahə sizə artıq tanışdırsa, o sahə ilə bağlı suallarınızı hazırlaya bilərsiniz. Sizin üçün maraqlı olsun, məhz sizin üçün. Hansı sualları ki, biz forum çərçivəsində, forumdan sonra sual cavabda əhatə edə bilmədik, üzrlü sayın, forumun çərçivəsi imkan vermir ki, bütün suallara cavablandıraq. Hansı suallar ki forumdan kənarda olacaq, onu birbaşa spikerlərin öz səhifələrinə yaza bilərsiniz. Instagramlarını direkt bölümünə yaza bilərsiniz. Yaxud mərkəzlərinin fəaliyyət göstərir sahən birbaşa əlaqə nömrələri varsa, yenə də əlaqə saxlaya bilərsiniz. Tədrislə bağlı, konsultasiyayla bağlı, hətta ictimai fəaliyyətlə bağlı elə tədbirlər var ki, bir çox tədbirlər var ki, hansılar ki bizim dəvət etdiyimiz mütəxəssislər tamamilə təmənnasız həyata keçirdilər və ictimai fəaliyyətlə məşğullar. Bunu da etməyin məqsədlərindən, ali məqsədlərindən biri odur ki, cəmiyyətimiz, insanlar inkişaf etsin, daha müasir olsunlar. Hər birisi vurma cədvəli bildiyi qədər də psixoloji bacarıqları da o qədər dəyib bilsin və nəticədə həm uğurlu insanların sayı cəmiyyətdə çoxalsın, həm də cəmiyyət inkişaf eləsin və nəticədə xoşbəxt insanlar cəmiyyətdə daha çox olsun. Yetər ki, insanlar maariflənmədən başlasınlar ki, bu düzgün yolu bilsinlər. Buyurun, növbəti təlimlərimizdə sizi gözləyirik. Sağ olun.